Həqiqətən də utanmasan oynamağa nə var ki, 27 mart səhər saatlarında Yasamal rayonunda, yəni Bakının mərkəzində, Yasamalda, Ağdavada Melisa şirkəti bir tikilini içərisində sakinlər ola-ola özdə qanunsuz şəkildə, yəni həmin tikili sökülməməli idi, söktü. Ora həmin belə deyək, tikilinin bir hissəsini söktü və içəridə olan insanlar həm mənəvi zərər gördülər, qorxdular, həm də müəyyən xəsarətlər aldılar. Və maraqlısı budur ki, dərhal, baxmayaraq ki, elan olundu ki, bu qanunsuz şəkildə söküntüdür və 2 nəfər də həbs olundu, həm bu söküntü işlərini icra edən şəxs, ekskavatorçu, həm də belə deyək, bu iş icraçısı həbs olunub. Amma Melisa'nın rəsmisi bugün çıxış etdi, televiziya vasitəsilə bildirib ki, bu təsadüfən baş verib. Yəni, müqavilə ilə işləyən o ekskavatorçu söküntü işləri apararkən bilməyərəkdən həmin evdə söküb və mənzildəki şəxsləri demək olar ki, görməyib. Bilməyib ki, mənzildə insanlar var. Gəlin açıqlamanı izləyək və ola bilər ki, mikrofon qarşısında belə bir yalan, belə bir hətta şər böhtan işlədə bilsin həmin şəxs. Amma görəsən Melisa qanundan qaça biləcəkmi? Əlbəttə ki, yox. Çünki artıq 2 nəfər məhz bu qanunsuzluğa görə həbs olunub. Müqavilə bağladığımız bir insan səhvən həmin işləyən vaxtı təmizlik işləri görəndə bilməyib ki, daş orada kimsə yaşayır və yaxud da evdir. Elə bilib ki, elə nəsə də çalovu fırıyanda öz bizə dəymişdir. Həmin sahə